Alman parlamentinin deputatı Karin Strenz Kuba'dan Almanya'ya sefer ederken təyyarədə vəfat edib. Alman kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə onun həmkarı Laut Rebergin məlumat verib. Millət vəkilinin sözlərinə görə Strenz uçuş zamanı huşunu itirib və təyyarə Dublin şəhərinə təcili iniş etməli olub. O, xəstəxanaya yerləşdirilsə də həkimlər 53 yaşlı deputatın həyatını xilas edə bilməyiblər. Karin Strenz hakim Hristiyan Demokratik Birlik Partiyasının üzvü olub. İddia edilir ki, o Azərbaycandan rüşvət almaqda təqsirli bilinib. Avropa Şurası Parlament Assambleyası deputatları təsdiq ediblər ki, Azərbaycan nümayəndələri çoxsaylı hədiyələr, qara kürü, xalça, bahalı alkoqol və zərgərlik məmulatlarının köməyi ilə Assambleya məruzəçilərinin loyallığına nail olmağa çalışıblar. Bu ilin aprelində təqdim edilmiş hesabatda tədqiqat müəlliflərinin fikrincə, Assambleyanın reqlamentini və deputat davranışı kodeksini pozmaqda təqsirli olan onlarla Avropa Şurası Parlament Assambleyası üzvünün adı göstərilib. Onlar arasında Hristiyan Sosial İttifaqdan Bundestagın keçmiş deputatı Eduard Littner də var. O, 1999-2010-cu illərdə Avropa Şurasında üzv olub. Hesabatda onu Azərbaycanın əsas lobbyçisi adlandırırlar və göründüyü qədər məhz o, Karin Strenz-i Bakının xeyrinə lobbyçiliyə cəlb edib. Ötən yay Littnerlə birlikdə ona və başqa ölkələrdən olan onlarla parlamentariya Avropa Şurası Parlament Assambleyasının Strasburgdakı binasına girişin ömürlük qadağan edildiyi elan edilib. Karin Strenz isə inandırır ki, Lindner'in Lion M Trade Consulting firmasının Azərbaycandan maliyyələşdiyini bilmirdi.